Salam dostlar, bu videoda əsas bıçaq növləri və mənaları haqqında danışacağam. Çox sayda bıçaq növləri olsa da, mən bu videoda ən çox istifadə edilən və ən əsas hesab edilən 4 bıçaq və hekayəyə görə istifadə edilə bilən əlavə bir bıçaq haqqında məlumat verəcəm. İlk öncə, əsas bıçaq növlərini tanıyaq. Bird's eye view shot və ya overhead shot kimi tanınan quş baxışı bıçağı, high angle shot, yəni yuxarı bıçaq, eye level shot, göz səviyyəsi bıçağı, low angle shot, aşağı bıçaq və əlavə olaraq dutch angle shot, yəni əyri bıçaq. Bird's eye view shot və ya overhead shot quş baxışı bıçağı adından göründüyü kimi yuxarıdan aşağı doğru çəkilən və obrazı kiçildən zəif göstərən bıçaqdır. Hitchcock'un The Bird və izlədiyimiz bir çox filmdə bunu görə bilərik. Quş gözündən görünən görüntü bizə dünyanın problemin və obrazın əhəmiyyətsizliyini, onun zəifliyini göstərməyə kömək edir. İkinci bıçağımız High Angle Shot. Bu bıçaq adətən obrazı əzmək, onu zəif göstərmək üçün istifadə edilir. Təsəvvür edin ki, yerə yıxılan birinə baxırsınız və onun zəifliyini görürsünüz. Belə bir deyim də var, hamıya yuxarıdan baxır. Yəni, hər kəsi özündən zəif, əhəmiyyətsiz görür. Adətən bir obraz qorxmuş və ya zəif düşmüş vəziyyətdədirsə, bu bıçaqdan çox istifadə edilir. Növbəti bıçaq eye level shot, göz səviyyəsi bıçağı. Adətən ən çox istifadə edilən bıçaq növlərindən biridir. Heç bir xüsusi məna yükləməz, obrazların bərabər olduğunu göstərər bizə və bir çox bıçaq növü adətən göz səviyyəsindən çəkilir. Növbəti bıçaq low angle shot. Bu bıçaq yuxarı bıçağın əksinə obrazı yüksəldən, onu güclü, qorxuducu, təhdid edici göstərmək üçün istifadə edilən bıçaq növüdür. Nəzarətin, kontrolun bu obrazda olduğunu göstərir. Təsəvvür edin, birindən qaçarkən yıxılmışsınız və ona aşağıdan yuxarı baxırsınız. Onu özünüzdən güclü və təhdid edici görürsünüz. Və nəhayət, Dutch Angle Shot. Bu bıçaq, əyri bıçaq mənasını verir. Bu da çox istifadə edilən bıçaq növlərindən biridir. Nələrinsə yolunda getmədiyini izləyiciyə hiss etdirmək üçün istifadə edilir. Bu həm də psixoloji olaraq təsir edir. Məsələn, düz xətlər, düzgün simmetriya insanda həmişə güvən hissi yaradır və rahatlıq verir. Amma əyri xətlər simmetriyanın pozulması həmişə insanı narahat edir. Demək olar ki, bütün qorxu filmlərində əyri bıçaqları görə bilərsiniz. Bu bıçaqlar obrazın yaşadığı narahatçılığı hiss etdirmək üçün istifadə edilir. Əgər videoların davamlı olmağını istəyirsinizsə və yararlı olduğunu düşünürsünüzsə, paylaşmağı və abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız, təklifiniz və ya iradınız varsa, rəy bölməsinə yaza bilərsiniz. Növbəti dərsdə görüşənə qədər hələlik.